Tanınmış prodüser və teleaparıcı Tarix Əliyev canlı yayında ağlayıb. Azxəbər.com xəbər verir ki, Tolik hərbi qulluqçu ilə yaşadığı problemdən sonra baş vermiş hadisəyə görə ağlayıb. O, Azinforum Azın canlı yayımında deyib ki, problemləri yaranan hərbi qulluqçu ilə münasibət qurduğuna görə peşmandır. Gərək heç onunla münasibət qurmazdım. Onunla problemim olduğuna görə Allah mənə qənim oldu. Onunla heç mübahisə etməməliydim. Məni heç kim söymür. Amma mən özlüyümdə vicdan əzabı çəkirəm. Əsas odur, Allah bilir ki, mən içimdə təmizəm. Tolik deyib ki, o heç vaxt ümumi şəkildə heç kimi təhqir etməyib. Qeyd edək ki, Tarix Əliyevin məlum videosu yayılandan sonra ictimai qınağa səbəb olmuşdu.